حسین آقا، حسین مولا حسین. Siz əzizlərin vasitəsi ilə bu məclis şovqlanır, bu məclis zinətlənir. Sizin eşq və məhəbbətinizlə siz bura can verirsiniz, siz bura zinət verirsiniz, siz bura gözəllik verirsiniz. Və ümid eləyirəm, o rivayətlər, o hədislər ki, kitablarda gəlib, ki, İmam Hüseyn əleyhissalamın məclisini əhya eləyənlər, dirildənlər, orada iştirak eləyənlər mükafatsız qalmaz və bu ümidlə də inşallah mən bugün bir ayə oxuyacağam, bir iki rivayət oxuyacağam, bilirəm yorğunsuz, Allah sizi qiyamət günündə yormasın. Allah sizi qiyamət günündə də şovqla, eşqlə əhl-i beyt yanında qərar versin. Ayə Qur'an-ı Kerimin Fatir surəsinin 32-ci ayəsidir. Bismillahirrahmanirrahim. Sümmə əvrəsnəl kitabəl-ləzinə istəfəyna min ibadina فَمِنْهُمْ ظَالِمٌ لِنَفْسِهِ وَمِنْهُمْ مُقْتَصِدُونَ وَمِنْهُمْ سَابِقٌ بِالْخَيْرَاتِ بِإِذْنِ اللَّهِ ذَلِكَ هُوَ الْفَضْلُ الْكَبِيرُ Ayəni tərcümə eləməmişdən qabaq istəyirəm, siz bilirsiniz, amma xatirinizə salım ki, dünyada insanlar neçə yerə bölünür? Əlbəttə, insanın şəklin götürsək, insanın formasını götürsək, dünyada əgər gücümüz çatsa, məntiqdə belə termin var, istiqra, istiqra-i tam, yəni axtarış eləyə bilsək, insanlar hamı bir-birinə oxşuyur. İstəyir daxili cəhəti, istəyir xarici görünüşü. Rənglər fərqli ola bilər, amma insan olaraq hamısı Həzrəti Adəm ələ nəbiyyina və aleyhi və aleyhissəlamın övladlarıdırlar. Zahirləri oxşuyur. Allah təbarik və teala bu ayədə insanları üç yerə bölür. O, onların əqidəsini Allah bizə deyir. Zahirlər ki, hamısı eynidir. Zahirdə heç bir rivayətdə, heç bir hədisdə gəlməyibdir ki, filan insanın boyu kiçik olsa, onun savabı azdır. Boyu hündür olsa, savabı çoxdur. Ya dərisi qara olsa, savabı azdır. Ağ olsa, savabı çoxdur. Belə hədis rivayətlərimiz yoxdur. Ancaq və ancaq hədis, rivayət, ayə nazil olubdur, insanların əqidəsini Allah nəql eləyir. İnsana qiymət verilir onun əqidə baxımından, insana qiymət verilir onun əqidinin düzlüyündən ya əqidənin batilliyindən. Bu ayədə də Allah təbarikə və teala insanları üç yerə bölür, buyurur, bir hissəsi insanlardan zalimdir. Bir hissəsi muqtəsiddir, bir hissəsi sabiqun bil xeyratdir. Kimdirlər bu insanlar? Hansı insanlar zalimdir? Hansı insanlar muqtəsiddir? Hansı insanlar sabiqun bil xeyratdir? Məsələ burdadır, mühüm budur. Kərbəla hadisəsində bu üç dəstə insanların üçünü də təsəvvür eləmək olar. Kərbəla hadisəsində bu üç dəstə insanın nümunə olaraq göstərmək olar və biz insanlar da Kərbəlaya baxarıq,
həmən insanlar hansı növə bölünmüşdülər, ən yaxşısı hansıdır, onu özümüzə meyyar tutarıq, onu özümüzə qabaqcıl tutarıq və hərəkət eləyərik. Allah ayənin əvvəlində buyurur, Avrasnəl kitabəlləzinə istəfəyna min ibadina. Biz Qur'an-ı Kerimi, Qur'an-ı Kerim ki, nazil olub Allah tərəfindən, Allah buyurur, biz Qur'an-ı Kerimi irs olaraq vermişik. Kimlərə vermişik? O bəndələr ki, onları seçmişik. O bəndələr ki, onları seçmişik, Qur'anı onlara irs olaraq vermişik. Yəni, Qur'anı əməl eləsinlər. Yəni, Qur'an ayələrinə diqqət eləsinlər, əməllərini Qur'an-ı Kerimlə düzətsinlər. Fəminuhum zalimun li nəfsi. O bəndələrimdən bir dəstə insanlar var ki, onlar özlərinə zülm eləyiblər. Və minuhum muqtasidun. O insanlardan bir hissəsi var ki, muqtasiddirlər. Yəni, onların gücləri nəyə çatır, dünyada yaxşı əməllər eləyirlər. Və minhum sabiqun bil xeyrat. O insanların içində bir dəstə insanda var, onlar həmişə xeyir işlərə tələsərlər, xeyir işlər görərlər. Və iznillah, Allahın izni ilə zalikə huvəl fəzlul kəbir. Özü də bu çox böyük bir fəzilətdir. Əgər bir insan çalışsa, özünü xeyir işlərə tələsdirsə, böyük bir fəzilətdir. Bu, Qur'anın zahiri mənasıdır. Bu, onun tərcüməsidir. Mən sizdən sual eləyirəm. Yəzid və Yəzidin tərəfdarları, aya bunların İmam Hüseynə etiqadları vardı ya yoxudu? İmam Hüseynə etiqadları vardı ya yoxudu? Etiqad, yəni bu mənada deyirəm. Yəni, bilirdilər ki, İmam Hüseyn Peyğəmbərin oğludur, Allah tərəfindən seçilmiş bir hüccətdir, ya bilmirdilər? Bilirdilər, əlbəttə bilirdilər. Baxın, Yəzid İmam Hüseyn əleyhissəlamın qabağına Kərbəlada tarix deyir, 30 min nəfər əskər, 30 min nəfər insan çıxartdı. Aya 72 nəfərin qabağında, lab 72 nəfər deməyək, 500 nəfər deyək. Aya 500 nəfərin qabağına 30 min qoşun ehtiyac vardı mı? Bunu hansı ağıl qəbul eləyir? Ehtiyac vardı mı? Günü bugün olsun, dünən olsun, sabah olsun. Əgər 50 nəfər çıxsa, onun müqabilində çox daha o 50 nəfər güclü olsa, 100 nəfər göndərərlər, 150 nəfər göndərərlər. Da 30 min göndərməzlər. Bəs 30 min göndərmişdi, bunun səbəbi vardı. Səbəb bundan ibarət idi ki, Yəzid bilirdi İmam Peyğəmbərin oğludur. Bilirdi xanım Zəhranın oğludur. Bilirdi Əmirul Mömininin oğludur. Və bilirdi həqqidir. Və bilirdi ki, Allahın hüccətidir. Amma bunlar özləri özlərinə zülm elədilər. Bunlar öz nəfslərinin qabağını ala bilmədilər. Rəyasət pərəstlik bunları məhv elədi. Dünya pərəstlik bunları məhv elədi. Usul-i Kafi kitabında İmam Cəfəri Sadiq əleyhissalamdan da rivayət buyurur, hər kim rəyasət pərəst olsa, o canavar sürüyə girib sürünü dağıdan kimi dinini dağıdacaq. Bunlar öz dinlərini dağıtdılar. Bunlar öz əqidələrini dağıtdılar. Bu bilirdi ki, bu imamdır. Ona görə də 72 nəfərin qabağına 100 nəfər yox, 30 min nəfər göndərirdi. Qorxurdu, deyirdi ki, bunda fovqəl-adə güc olacaq. Qorxurdu ki, bunda Allah bəlkə bir qüvvət verəcək, biz 100 nəfər bunun qabağında dura bilməyəcək. Ona görə 30 mini göndərmişdi. Bu dəlalət eləyir ki, bu tanıyırdı, amma öz nəfsinin qabağını ala bilmirdi. Çünki əqidəsiz,
dünyaya uyan, dünyapərəst bir insandır. İnsan nə qədər dünyaya uysa, nə qədər dünya malın dalıca getsə, dini əldən gedəcək. Onda heç zada baxmaz o. Yəzid də və onun tərəfdarları da bu cür idi. Ona görə 30 min qoşun gətirdi. Bu ayənin təfsirində İmam Cəfəri Sadiq əleyhissalamdan rivayətdir. Bir nəfər ravi deyir ki, mən sual elədim İmam Cəfəri Sadiq əleyhissalamdan ki, ağa, Allah bu ayədə nə demək istəyir ki, insanların bir hissəsi nəfsinə zülm eləyibdir, bir hissəsi çalışırlar dünyada yaxşı işlər görsünlər, bir hissəsi sabiqun bil xeyratdır. Nədir bunların mənası? Deyir İmam Cəfəri Sadiq əleyhissalam mənə dedi ki, əyyü şeyin təqulunə əntum. Siz bu ayədən nə başa düşürsünüz? Bu ayədən nə anlayırsınız? Qultu deyir, mən dedim ki, nə qulu innəha fil fatimiyyin. Deyir, mən dedim, ravi deyir, mən dedim imama ki, ağa, mən elə anlayıram ki, bu ayə əhl-i beyt haqqındadır. İmam Cəfəri Sadiq əleyhissalam buyurdu, düz deyirsən, tək əhl-i beyt yox. Bu ayədə üç dəstə insan var. Bir dəstə zalimlərdir. Bir dəstə əhl-i beytə tərəfdar olanlardır. Bir dəstə də əhl-i beytin özüdür. Sonra deyir, soruşdum ki, ağa, Allah buyurur ki, fəminuhum zalimun li nəfsi. Bunların içində bəzi insanlar var, bir dəstə var, bunlar özləri özlərinə zülm eləyiblər. Kimdir məqsəd bunlardan? Deyir, ağa buyurdu ki, siz elə belə düşünməyin ki, o şəxs ki, qılınc götürdü, əyinmə ilə rubəru durdu, vuruşdu, elə zalim odur. Tək o deyil. Deyir, bə soruşdum, kimdir zalim? Deyir, həzrət buyurdu ki, zalim sözü ki deyilib, əsl zalimin mənası odur ki, istəyir o qılınc götürə gedir imamlarla vuruşa, istəyir o evində otura, amma imamı tanımasa, zalim odur. Həzrət buyurdu ki, Əl-calisu fi beytihi la yərif həqqəl imam, o şəxs ki, evində oturub, heç qılınızla götürüb gedməyibdir, imamla vuruşmayibdir, imama qarşı çıxmayibdir, amma evində oturub, la yərifə həqqəl imam, imamın həqqini tanımayıb, imamı tanımayıb. Və hova zalimun, zalim elə odur. Yəzid və onun tərəfdarları, ələ onlar qılınc götürüb getirdilər, imamla vuruşdular. Gör, bunların zülmü nə qədərdir. İmam buyurur, hələ evdə oturasan, İmamı tanımasan, elə zalimun li nəfsidir. Bu, elə zülm eləyibdir özünə. Deyir, soruşdum, ağa, vəl muqtəsidu, muqtəsid kimdir bu ayədə? Həzrət buyurdu, vəl muqtəsidu, əl-arif bi həqqli imam. Muqtəsid o şəxsə deyərlər ki, imamın həqqini tanıyan. Hələ o şəxsdə heç xəbəri yoxdur Kərbəladan. Heç bilməyibdir, heç İmam Hüseynin nidası onun qulağına gəlməyibdir. Evində oturub, amma İmam Hüseyni tanıyır, İmam Hüseynin haqqını tanıyır, İmam buyurdu, müqtəsid odur. Yəni, onlar bizim şiələrimizdir, onlar bizi istəyənlərdir, onlar dünyada gücləri qədər çalışıb yaxşı əməllər eləyərlər. Allah buyurur, müqtəzid də olardı. İmam da təfsir eləyir Allahın sözünü. Buyurur, bizi istəyən şiələr də müqtəziddir. Bəs və minuhum sabiqun bil xeyrat kimlərdir? Onlar həmişə xeyir işlərdə birincidirlər, başçıdırlar. İmam Cəfəri Sadiq əleyhissalam buyurdu, biz əhl-i beytik. Biz əhl-i beyt, Peyğəmbərin vəsiləri elə çalışarıq həmişə xeyir işlərdə birinci olaq. Pəs bu ayədə üç dəstə insan üçünü də Kərbəlada təsəvvür eləmək olur. İmam Hüseyn əleyhissalamın özü sabiqun bil xeyratdır. Onun tərəfdarları, onun yanındakilər vırışıb rəhmətə getdilər, şəhadətə yetişdilər. Onlar müqtəsidlər idi.
Amma İmam Hüseyn əleyhissəlamdan rubəru diyananları 30 min, onlar da zalimdilər. Həm özlərinə zülm elədilər, axirətə qədər onlara lənət və qiyamətdə də cəhənnəmli yoldular. Bəs üç dəstənin üçünü də Kərbəlada insan bu ayə ilə təsəvvür eləyir. Siz əziz, dəyərli möminlər, əziz İmam Zaman əleyhissəlamın məhəbbətini qazanan insanlar, siz həmən müqtəsidlərdənsiz. Siz evlərinizdə oturmuş da olsaz, imamı tanıyırsınız. Bugün Bülbülə kəndində oturmuşsunuz bu məsciddə, bu Şami Qəriban deyərlər də bu gecəyə bir ehtimala görə. Aşura günündə əyləşmişsiniz, imam tanıyırsınız. Siz bu ayə elə şamildir sizə, siz müqtəsidlərdənsiz. Gücümüz buna çatır, ya Əba Əbdillah, gəlib əyləşmişik bu məclisdə. Bax, budur, eşq budur, insanlıq budur, müsəlmançılıq budur, iman budur. Səlava zikr eləyək. Həzrəti Musa ələ nəbiyyina və alihi və əleyhissəlam bir günləri getdi münacata. Allah təbariki və teala ilə münacat eləyir. Və bir sual elədi Allahu təbariki və teala-dan. İlahi, bimə fəzzəltə ümmətə Muhammed sallallahu aleyhi və alihi. Ələ sairül uməm. Allah xəbər verdi Həzrəti Musaya ki, Xatəmül Ənbiya gələcək, sonuncu Peyğəmbər gələcək. Onun ümməti sair Peyğəmbərlərin ümmətlərindən əfsəl olacaq, üstün olacaq. Həzrəti Musa sual eləyir, səbəb nədir? Nə üçün? Onlar üstün olacaqlar. Əlbəttə, burada ümmət deyəndə Peyğəmbərin ümməti elə siz və sizin əqidənizdə olanlardır. Ha, o biriləri başa düşməyin, adı müsəlman. Siz və sizin əqidənizdə olanlardır ümmət nəzərdə tutulanda deyəndə. Allah təbariki və teala Həzrəti Musanın cavabında buyurur, 10 şeyə görə, 10 səbəbə görə mən o Peyğəmbərin ümmətini sair Peyğəmbərlərdən üstün yaratmışam, üstünlük vermişəm. Həzrəti Musa sual eləyir, o 10 səbəb hansılardır ilahi? Allah buyurur, o səbəblərdən biri namazdır, biri zəkatdır, biri orucdır, biri həcdir, biri cihaddır, biri cümədir. Biri cəmaət namazıdır, biri Qurandır, biri elmdir, biri də aşuradır. Həzrəti Musa bu 9-unu bildi ki, bunlar nədir? Amma rivayət yazır ki, qaləl Musa, ya Rabbi və məl aşura. Həzrəti Musa sual elədi, aşura nədir? Onları başa düşdüm. Bax, budur, hadisəli qardaşımız çox ağladı bizi bugün. Baxın, Allah nə buyurur cavabında? Qaləllah, Allah cavabında buyurur, Aşura əl-buka və təbaki əl-asibti Muhammed sallallahu aleyhi və aleyhi. Aşura, ya Musa, aşura ağlamaq və ağlatmaqdır. Ağlamaq və ağlatmaqdır Peyğəmbərin nəvəsinə. Vəl-mərsiyyə, aşura mərsiyyə oxumaqdır. Vəl-əza, aşura əza saxlamaqdır. Əla müsübəti vələdül-Mustafa, Mustafanın oğluna, İmam Hüseyn əleyhissəlama. Baxın, aşura budur. Allah o səbəblərdən biri də bunu nəsib eləyib ki, bəli, aşurada iştirak eləyənlər, İmam Hüseynin məclisində iştirak eləyənlərin sair ümmətlərdən üstün qərar veribdir.
Allah bu fəziləti veribdi. Xoş sizlərin halınıza ki, siz bunu qəbul eləmisiniz. Siz Həzrəti Əba Əbdillah el-Hüseyn əleyhissalamın məclisində iştirak eləyirsiniz və o imamı arifən bi haqqı tanıyırsınız və əqidə yetirirsiniz. Xoş sizin halınıza və xoş sizin əqidənizdə olan insanların halına. Amma vay olsun o şəxslərə ki, istəyir Kərbəlada İmam Hüseynlə vuruşdular, istəyir indiki zamanda İmam Hüseyni tanımırlar, İmam Hüseyni dərk eləmirlər. Bu sözlər çıxıb elə fikirlərinə iki dənə ərəb hakimiyyət uğrunda vuruşdu. Bunlar bunu nəzərdə tuturlar. Əgər hakimiyyət uğrunda vuruşmaq olsaydı, tarixə bax ki, nə, o qədər hakimiyyət uğrunda vuruşanlar olub, heç izləri də yoxdur. Heç əsərləri də yoxdur. Heç tanımırıq. Heç bilmirik kimlər olublar, necə olublar. Yox, burada Allahın bir inayəti var. Burada Allahın bir hikməti var. Bu əzanın qalmağı özü dəlalət eləyir. Bu Allahın hikmətidir. Bu bəşərin qüvvəsi deyil. Bu insanın qüvvəsi deyil. İndi internet çıxıbdı. İndi cürbəcür alətlər çıxıbdı. İnsan bir sözü dünyanın o başına çatdırır. Amma o vaxt bunlar yox idi. İmam Hüseyn əleyhissəlamı və onun tərəfdarlarını İslamdan xaric olunmuş hesabladı Yəzid. Belə yaydı və elə də bildilər. Əlaqə yox idi. Amma bugün əlaqə var. Allah görürsünüz necə saxlayıbdı o vaxtdan bu vaxta qədər? Hələ saxlayacaqdı. Hələ biz hamımız ölüb gedəcəyik. Hələ bu məscid bizdən sonra yenə də dolacaq. Hələ burada möminlər yenə də əyləşəcəklər. Biz burada olmarıq. İndi onlar da inşallah bizim qəlbimiz xalis olsa bəlkə bizi yad eləyərlər, bir sələvat zikir elətdirərlər bizə. Budur həqiqət. İmam Hüseyn əleyhissalatu vəssalam buyururlar ki, tarixdə söhbətimi istəyirəm, tamamlayam, bilirəm, yorğunsuz. Kərbəlada Aşura günü 14 dəfə vida elədi. 14 dəfə vida elədi. Kimlərlə elədi bu vidaları? Bir neçəsini yazmışam, da hamısını yazmamışam. 14 dəfə vida elədi. Tamam ki, o ənsar, yəni yaxınları, köməkçiləri, qardaşları hamısı şəhadətə yetişmişdilər. İmam Hüseyn əleyhissalam özü tək qalmışdı. Rivayətdə var ki, İmam Hüseyn əleyhissalam gəldi xeymələrin qabağına, bu sözü dedi, əlvida, əlvida, əlfiraq, əlfiraq. Vida anı gəlib yetişibdi. Ayrılmaq anı gəlib yetişibdi. Səslədi, ya Zeynəb, ya Qulsum, ya Fatimə, ya Rüqəyyə, rivayətdə elə bu cürdir. Onları səslədi və gəldi xeymələrinin qabağına. Bunu deməmişdən qabaq istəyirəm bir söz deyim. Düşməndən nəql olunan söz daha təsirli olur. Düşməndən nəql olunan söz daha möhkəm olur. Mən ikinci rivayət edib bugün gördüm kitabda. Bir görmüşdüm, Allah Muxtarı rəhmət eləsin. Muxtar Kərbəladın hadisəsində iştirak eləyənlərin birin otağına çağırdı. Dedi, de görüm Kərbəladəsən var idin. Səni yandıran hansı səhnə oldu? Siz düşmən idiniz, düşmən tərəfdə durmuşdunuz, amma insan idiniz. Görürdünüz, hansı səhnə sizi yandırdı çox? Deyir əmir, bir səhnə məni çox kədərləndirdi, çox yandım, hətta ağladım. Dedi, hansı idi o? Dedi, İmam Hüseyn əleyhissalam Əli Əsqəri gətirdi, cəmaatın qabağında durdu. Su istədi, amma onu oxladılar. Oxlayandan sonra İmam Hüseyn əleyhissalam Əli Əsqəri qucağına tutdu. Xeyməyə qayıdanda, xeymənin qabağında bir xanım durmuşdu. O xanım, hiss elədim, Əli Əsqərin anası idi. İmam utandı ondan. Deyir, əmir, elə yandım, elə mənə təsir elədi. İmam gördüm, xəcalət çəkir, üzün döndərdi, təzədən gəldi bizə tərəf.
üç dəfə bu hal təkrar oldu. Bir bu hadisəni, mən keçən ildə bunu nəql eləmişdim, bu hadisəni mən görmüşdüm. Amma bugün bir rivayətdə gördüm, deyir Yəzid əleyhilə'nə, Şümri bir gün çağırdı, Şümri İmam Hüseynin qatilini. Dedi, de görüm Şümri, Kərbəlada səni yandıran nə oldu? Hansı səhnə oldu? Deyir, ya əmir, deyim də, mən qatil də olsam, sənə işləmişəm, sənə əqidə yetirmişəm, amma ən çətin məqam mənə də təsir eləyən bu idi ki, İmam Hüseyn əleyhissalam xeymələrin qabağına çıxdı, elə ki səslədi, ya Zeynəb, ya Qulsum, gəldi onlarla vidalaşırdı. Gördüm bir dənə uşaqdı, xırda qız uşağıdı, o da xeymə qabağında oturubdı, tamaşa eləyir bunlara. İmam Hüseyn əleyhissalam bunlarla vidalaşır, bu da tamaşa eləyir. Elə ki İmam Hüseyn əleyhissalam o bacılarından ayrılanda bu uşaq gəldi durdu atasının qabağında. Dedi ata, siz hara gedirsiniz? Dedi mən gedirəm qızım. Deyir bu hal mənə çox təsir elədi. Uşaq idi, elə yapışmışdı atasından. Deyir gördüm İmam Hüseyn ağladı. Qüvvəti getdi, bitab oldu, əyləşdi yerə. Əyləşdi yerə bu cür deyirdi, İclis indəl xeymə, otur qızım xeymə yanında, otur. Deyir, o qız deyirdi ki, ata, indi gedirsən, bəs bizi susuz qoyursan, bəs bizə bir su gətirmirsən. Deyir, gördüm, İmam Hüseyn deyir ki, ləəlli atik əbilmə, sən xeymə qabağında otur, ümid var mən gedəm sizə su gətirəm. Ondan sonra gördüm, Səkinə adlı qızı gəldi, buyurdu, ata, sən bizi bu çöldə qoyub gedirsən, onda bizi apar, qaytar Mədinəyə. Deyir, gördüm, İmam Hüseyn deyir ki, qızım, lovutorikəl qətalə namə, oğlanmış göyərçini azad eləsələr, gedər öz yuvasına, mənim daha yolum yoxdur buradan qaydam. Deyir, İmam Hüseyn əleyhissalam hamısına vidalaşdı. Hamısından vidalaşandan sonra gəldi birinci o əhli hərəmlə, onlarla vidalaşdı. Sonra xüsusi bir vidalaşmağı oldu xanım Səkinə ilə. Sonra gəldi bir vidalaşma xanım Rüqəyyə ilə. Və bir xüsusi vidalaşmağı oldu xanım Zeynəb ilə. Bugün deyərlər, xanım Zeynəbə başsağlığı verərlər. Neçə dənə vəsiyyət elədi imam. Birinci bu idi, bacı, mən ki öləcəyəm, məndən sonra bu xeymələri qarət eləyərlər, uşaqlarım ata-ata deyəndə İmam Səccadə onları ata qərar verərsə. İkinci vəsiyyət bu idi ki, bacı, uşaqlarım su istəyəndə su tələb eləyəsən, deməyəsəm, onlar bizə su vermədi, su tələb eləyəsəm, bəlkə o xırda uşaqlara görə rəhm elədilər. Üçüncü vəsiyyət budur ki, xeymələrə od vuranda, uşaqlar parəkəndə olub qaçanda, ana deyəndə sən onları analıq eləyəsəm. İmam xanım Zeynəb ilə bu vidalaşmağı elədi, elə ki üzün tutdu meydana tərəf bir neçə qədəm getmişdi, gördü yenə də bir səs gəlir dalıcı. Dala baxanda gördü xanım Zeynəbdi, Allah bu nə istəyir? Dedi ayaq saxla qardaş. İmam dayandı, gördü xanım Zeynəb təzədən neçə qədəm qabağa gəldi. Buyurdu, qardaş, istəyirəm Peyğəmbər öpən yerləri mən öpüm. (Gülüyor)
İkinci bu idi ki, dedi qardaş, anam vəsiyyət eləmişdi mənə ki, Kərbəlada balam səfərə gedəndə, səfər nəzəri o meydanda deyirdi, onun boğazından öpəsəm. İmam Hüseyn əleyhissəlam bunlara hamısını izin verdi və Həzrət bir söz dedi onda, buyurdu Zeynəbcan, indi mənim də səndən bir istədiyim var. İndi ki sən gəldin, indi mənim də səndən bir istədiyim var. Xanım buyurdu, nədir o istədiyin? Buyurdu, tuniz bi sovbin ətik, la yorğabu fiyy. Buyurdu, bacı, mənə bir köynə gətir, köynə bir köynə gətir. Ki o köynəyə rəqbət olunmasın. Xanım Zeynəb buyurdu, əcəb köynə, köynə inirsən, qardaş. Dedi, mən o meydanda hamısın libasımı aparacaqlar, qoyun köynəyə aparmasınlar, bədənim lüt qalmasın.